Ermeni politolog Şahan Qantaryan mətbuata açıklamasında Azərbaycanın etirazından sonra sülh prosesinden kənarlaşdırılan Fransanın yerini Almanyanın tutmağa başladığını qeyd edib. Scholz danışıqlar masasında Macronu əvəz edir. Paris'in bəyanatları və davranışları Bakının Fransanın vasitəçiliyindən imtina etməsinə səbəb oldu. Bir tərəfdən də Avropa daxili duruma baxmaq lazımdır. Regionda yüksək mövqelərdə olmaq uğrunda Paris-Berlin rəqabəti var. Daha qlobal baxımdan isə bu qərbdə rolların bölüşdürülməsi ilə bağlıdır. Bu yarış və ya rolların bölüşdürülməsinin nəticəsi isə regionda Rusiya faktorunun sıxışdırılmasıdır, deyə ekspert bildirib. Qantaryan Zəngəzur dəhlizinə olan qlobal marağın da Qərb, Rusiya və İranı bölgədə üz-üzə qoyduğunu söyləyib. Zəngəzur istiqamətində geosiyasi maraqlar var. Avropa Birliği, İran və Rusiya, Amerika Birləşmiş Ştatlarının nəzarətçi baxışları altında Zəngəzurda bir-birlərini tarazlayırlar. Ona görə də hazırda strateji əhəmiyyət kəsb edən Zəngəzur keçid yolunun nəzarət statusu müəyyən edilmir. Politolog hazırda razılaşmadan uzaq olan Ermənistanla Azərbaycan arasında gərginliyin hansısa mərhələsində birbaşa toqquşmağı da istisna etmir. Qantaryan həmçinin dəhlizə nəzarət uğrunda bir-birinə zidd qüvvələr arasındakı mübarizənin də gərginliyi artırdığını vurğulayır.